Salam, bugün ədəbiyyatımızda Şimali və Cənubi Azərbaycan mövzusuna toxunulan əsərlər haqqında danışmaq istəyirəm. İlk öncə başlayaq İlyas Əfəndiyevin Xurşudbanu Natıvan dramı ilə. Deməli, bu əsərdə Azərbaycanın Şimali və Cənubi Azərbaycan olmaqla ikiyə parçalanması mövzusuna toxunulmuşdu, bəli. Və əsərin əsas konfliktini Xurşudbanu Natıvanın həm yadaylı ağalara, həm də yerli satqınlara, düşmənlərə qarşı apardığı mübarizə təşkil edir. Həmçinin bu əsərdə Rusiyanın və İranın Azərbaycan haqqında olan maraqlarına da toxunulubdur. Belə ki, Canişin öz məqsədlərini, maraqlarını həyata keçirmək üçün Knyaz Xasayın Xurşudbanu Natıvanla evlənməsi fikrini irəli atır. Çünki Knyaz Xasay həqiqətən də Xurşudbanu Natıvanı sevirdi, ürəkdən sevirdi. Canişin bunun öz məqsədləri, maraqları üçün istifadə etməyə çalışır. Yəni, imperatoru xoşbəxt etmək, Azərbaycan xalqını Rusiya tərəf çəkmək. Axı, Azərbaycan xalqı əsasən də Qarabağlılar Xurşudbanu Natывana hörmət qoyurdu, ona dəyər verirdi. Buna görə də belə bir məqsəd güdürdü. İran şəhzadəsi də Xurşudbanu Natıvanla evlənməklə öz maraqlarını həyata keçirmək istəyir. Yəni, Azərbaycan xalqını öz tərəfinə çəkmək istəyirdi. Yəni, bir növ hər iki tərəf də eyni maraqları, eyni məqsədləri güdürdü. Təbii ki, Xurşudbanu Natıvan öz etirazını ifadə etməkdən, öz sözünü deməkdən heç vaxt çəkinmir. Həm Canişinlə, həm də İran şəhzadəsi ilə olan diyaloqlarında yəni Azərbaycanın ikiyə parçalanmasının ədalətsizlik olduğunu tez-tez vurğulayır. Bundan başqa deyək, məsələn, Bəxtiyar Vahabzadənin İstiqlal poeması. O da burada, yəni Gülüstan müqaviləsinin Azərbaycan ikiyə parçalanmasını ədalətsizlik hesab edir. Öz haqq səsini burada da ucaldır və bu dil məsələsinə də toxunubdur bu əsərində. Belə ki, yəni Azərbaycan dili yasaq olur yuxarı dairələrdə. Hətta şair qeyd edir ki, kənddə kəsəkdə yaşadığı, yəni aşağı təbəqə tərəfindən yaşadılır. Yuxarı dairələrdə, yəni fars dili, rus dili əsas dillər olaraq qəbul olunur. Təbii ki, şair buna da öz etirazını ifadə edir. Xurşudbanu Natıvanda da əslində Cənubi Azərbaycanda xalqın farslaşdırılmağı siyasətinə yer verilibdir. Məsələn, elə Məlik Dövlə öz yerimiz, öz Azərbaycanlımız özünü də Məlik Dövlə adlandırıbdır. Çünki farslaşdırmaq siyasətini farslarla eyni hüquqa sahib olmağı öz üçün xoşbəxtlik hesab edirdi. Hətta şəhzadənin Xurşudbanu Natıvanla evlənmək fikrini də o gətirib çatdırmışdı, elçiliyi o etmişdi. Dil məsələsinə Məhəmməd Hüseyn Şəhriyarın Türkün dili şeirində də toxunulmuşdur. Burada Azərbaycan dilinin calaq sevmədiyini və başqa şairlərin bu dildən faydalandığını da vurğulamışdı. Yəni, ədalətsiz rejimə, siyasətə qarşı etiraz səsini bu şeir vasitəsilə ucaltmışdır. Ümumiyyətlə, Məhəmməd Hüseyn Şəhriyar Heydər Babaya Salam poemasında da Azərbaycanın ikiyə parçalanması mövzusunda toxunubdur. Məhəmməd Hüseyn Şəhriyarın El Bülbülü, Döyünmə Söyünmə, Qafqazlı qardaşlarla görüş, Qaçaq Nəbi kimi şeirləri, həmçinin bir çox sənətkarlara, Məmməd Rahimə, Süleyman Rüstəmə yazdığı mənzum məktubları uzun müddət Cənubi Azərbaycanda Şimali Azərbaycanla əlaqələrin var olduğunu göstəribdir. Yəni, Bakı soraqlı mövzular olaraq adlandırılır. Məhəmməd Hüseyn Şəhriyarın Azərbaycan şeiri də o tali bu tali Azərbaycanın şah əsərlərindən hesab olunur. Bundan başqa deyə bilərik, məsələn, Süleyman Rüstəmin Təbrizim şeirini. O Təbrizim şeirində də bir çox siyasi mətləblərə, həmçinin Azərbaycan ikiyə parçalanması, Şimali-Cənubi Azərbaycan mövzusuna toxunmuşdur. Cənubi Azərbaycan mövzusu deyəndə bəs ağla gələn əsərlər hansılardır? Mirzə İbrahimovun Cənub hekayələr silsiləsinə daxil olan Azad hekayəsi. Azad hekayəsində, yəni Cənubi Azərbaycanda xalqımızın azadlıq üçün, milli azadlıq uğrunda apardığı mübarizədən danışır. Azərbaycan gənclərinin bu yolda, bu məqsəd üçün necə canlarından keçdiklərini göstərir. Azad Fərda kimi gənclərimiz, yəni xalqın öz dilində təhsil alması üçün, azadlıq əldə etmək üçün mübarizə aparırlar. Qızıl Qönçələr Ənvər Məmmədxanlının hekayəsidir. Qızıl Qönçələr də Cənubi Azərbaycan mövzusundadır və burada da xalqımızın necə səfalət içində yaşadığını göstərir. Həmçinin bir şey də vurğulamaq istəyərdim. Burada uşaq istismarı var. Uşaq əməyinin istismarı, yəni Sürayya Xalça Karxanasında işləyir. Həmçinin Sürayya ilə bərabər nə qədər uşaq bu karxanada fəaliyyət göstərir, işləyir. Baharda da həmçinin uşaq istismarı, uşaq əməyinin istismarı var. Onu da qeyd edeyim ki, Heydər Babaya Salam poemasında uşaq əməyinin istismarına yer verilməyibdir, bu mövzuya yer verilməyibdir.
Bundan başqa, məsələn, qeyd eləyək, Cənub mövzusu Gələcək gün romanını. Bu da Mirzə İbrahimovun romanıdır. Gələcək gün romanında isə, yəni burada da xalqın apardığı mübarizədən danışır. Xalqımızın necə aclıq səfalət içində yaşadığı, nə qədər haqsızlıqlarla üzləşdiyini göstərir. Musa kişi, ayağı kəsilməli olan Həsənalı da buna nümunədir. Bu qədər bugünkü videomuzda. Başqa mövzulara da gələn videolarımızda toxunarıq. Daha geniş izahlarla və yaxud da qısa qeydlərimizlə davam edəcəyik. Sağ olun.